Məclisinin məlum toplantısından sonra bir neçə üzvü oradan uzaqlaşdı və Azərbaycan Xalq Hərəkatının tərkibində birləşdilər. Ümumiyyətlə, bilmək istəyirəm. Siz hansı toplantıdan danışırsınız? Orada bir mübahisə və yumruq davasında çıxmışlar, yəqin məlumatınız var. Yox, bizdə mübahisə və yumruq davası olmuyor. Həyatda olmuş. Yanlış məlumatdır. Xeyr, görüntülər də vardı. Yox, bunun Qarabağ Komitəsində nə aidiyyəti var? Yəni, hər halda üzvlər eyni idi, onunla bağlı. Yəni, hər hansı bir bağlılıq varmı, ondan sonra Qarabağ... Yox, bunun Qarabağ Komitəsində o institutun heç bir aidiyyəti yoxdur. Və Azərbaycan Xalq Hərəkatında yəqin son baş verənlərə bağlı məlumatınız var, izləyirsiniz. Bu, məlumatım var. Sizcə orada nə baş verir? Bu, adi proses gedir. Bildirilir ki, orada bəzi qüvvələr var ki, parçalamaq istəyir. O barədə mənim məlumatım yoxdur. Yaxşı, və son olaraq Azərbaycanda siyasi məhbuslar azadlığa buraxıldı. Necə dəyərləndirməsinə asılı olmayaraq, qanunsuz həbs olunmuş şəxslər və beynəlxalq təşkilatlar, bizim tanınmış hüquq müdafiə təşkilatları tərəfindən siyasi məhbus, vicdan məhbus kimi tanınmış bütün şəxslərin qeydsiz, şərtsiz azadlığa buraxılması zəruridir və bu demokratik qüvvələrin tələbidir. Hesab edirəm ki, əlbəttə onların bir qisminin, əhəmiyyətli bir qisminin...